Yaxına gətir onu. Yaxına gətir. Zəhranın yaxına gətir. Ay sağ ol. Qoy Zəhranın bu gözəlliyini hər kəs görsün də. Zəhra, izləyicinin sözü nədir? Ekranı bəyənək zəhmət olmasa. Zəhra deyir ki, bayaqlarım, canlı aşmayaq da, Tərlan qaqa nə olar? Dedim, niyə? Dedi, çünki dedi, adam az olur, dedi. Mən də məyus oluram. Ekranı bəyənmirlər, deyir. Allah haqqı düz deyir. Baxırsan, gedib elə insanlara dəstək olurlar, elə adamların səhifəsində canlı yayında otururlar. Gül kimi gözəl ifa edir, qəşəng, səliqəli. Onun ehtiyacı var da, sənin ekranı vurmağına ehtiyacı var. Başqa heç nə istəmir ki səndən. Demir ki, gətir mənə pul ver, demir ki, mən acam, demir ki, mənim yatacaq yerim yoxdur, demir ki, kart atın mənə pul göndər. Gör nə gözəl qızdır, səliqəli, səhmanlı, əyləşib, sinsaatlı ifa eləyir. Tərlan qaqası da yanındadır. Qaqasının yanında oturur, gözəl ifa eləyir. Gəlin bəyənəyin də, nə olar? Əgər başqa işin yoxdursa, gedib başqa səhifələrdən nə axtaracaqsan? O da sevinsin də. Sevinməlidir də, bəs. Belə də sevinir, mən yanındayım, buradayım. Amma inşallah Allahın izni ilə tez-tez bizim paylaşımlarımız olacaq, Allah qoysa. Zəhra bacımız da şad olacaq. Mən başqa həyatda heç nə istəmirəm. Sadəcə, mənim də 3 evladım var, 3 qızım var. Hə, Allah hamının balasını qorusun, Allah hamının balasını sağlam böyütsün, sağlam gəlsin həyata. Vallahi deyirəm, görürsünüz, yəni adamın bir tərəfdən çətinliyi var, amma o tərəfdən Allah Teala elə bir istedad verir ki, kiməsə möhtac olası halda deyil. Sadəcə insanlıq namını deyir ki, ay insanlar, ey insanlar, gözünüzü açın, bir dünyaya baxın. Yəni, çəkilən əziyyətə dəyər verin, yaxşıların yanında olun, insanların yanında olun, insanları dəstəkləyin. Bir-birimizin yanımızda olsaq, bir-birimizə dəstək olsaq, vallahi billahi, bir həftəyə Zəhranı trend eləyərik, ölkədə trend eləyərik, efirlər çağırar Zəhranı, efirlərə çıxar, tanınar, məclisdə